Noyabrın 1-dən etibarən avtonəqliyyat vasitəsi sahiblərinin mülki məsuliyyətinin icbari sığortası üzrə sığorta hadisəsi baş verdikdə zərərlərin birbaşa tənzimlənməsi qaydaları tətbiq olunur. Yeni qaydaya əsasən, artıq sığorta hadisəsi nəticəsində zərər çəkən vətəndaş zərər buran şəxsin mülki məsuliyyətini sığortalanan şirkətə deyil, öz sığorta açıqından müraciət edəcək. Zərərlərin birbaşa tənzimlənməsi aşağıdakı şərtlər yerinə yetirildikdə tətbiq olunur. Əgər hadisə iki nəqliyyat vasitəsi arasında baş verərsə, Hadisə yalnız nəqliyyat vasitələrinə zərər dəyməsi ilə nəticələnərsə, nəqliyyat vasitələrinin hər ikisi sığortalı olarsa, əgər nəqliyyat vasitələri fərqli sığorta şirkətlərində sığortalanarsa, məsələn, Seymour Əvvəllər avtonəqliyyat vasitəsi sahiblərinin mülki məsuliyyətinin icbari sığortasını hansı şirkətdən əldə etməsinə diqqət eləmirdi, çünki o düşünürdü ki, onsuz da hadisə baş verərsə, qarşı tərəfin sığorta şirkətinə müraciət eləməli olacaq. Zərərlərin birbaşa tənzimlənməsi qaydası qüvvəyə mindikdən sonra isə Səmur artıq sığorta şirkətini diqqətlə seçir. Çünki hadisə baş verən zaman öz sığorta şirkətinin xidmətlərindən istifadə edəcək. Sığortalanın güvəndə qalın. Həyat sığortələri rahat.